Mənim əziz Bakılılarım, Azərbaycan əhli, sabahınız xoş günlərlə açılsın, ruzulu bərəkətli olsun, süfrələriniz dolu olsun. Allah sizi həmişə şad eləsin, evlat toyu görəsiz, nəvə toyu görəsiz. Mənim dünənləri nəvəm Gövhər xanımın xınayaqçısı oldu. Allah bütün xalqımıza toy nişan qismət eləsin. Biraz sizdən də xoş, biraz özümü də soğuğa vermişəm. Bir məsəl çəkəcəm. Gözəllik başa bəladır da. Nə bilim vallahi, qurban olum Allaha. Bir günləri Tarakana deyirlər ki, ay Tarakan, niyə sənin balaların gecələr çıxırlar, gündüzlər çıxmır? Deyir ki, qorxuram uşaqlarımın ayaqlarına göz deyər. O məsəli mən öz üstümdən deyirəm, amma suyum biraz tez götürür də gözləyir. Allah bizi gözdən saxlasın, nəzərdən saxlasın, məkrizənənlərdən saxlasın. Günümüz xoş olsun. Mənim canlarım, gözlərim, ürəklərim. Bu günləri gözəl aşbazlarım var, aşbazlarımız var burada. Sahil oğlum, Kamran oğlum, xoş gördük. Kamranla Sahil həmişə əlviz çörüydə, duzuda, bərəkətdə olsun. Bu günləri gözəl neymətlərimiz var. Allah bütün evlərə bu neymətlərdən qismət eləsin. Bu gün gözəl paxlavalarımız var. Bu gün mən demişəm Bakı küftəsi, küftə bozbaşı, bərəkətli, ruzulu. Mənə dünənləri oğlan evindən gəncəllərdir. Gözəl paxlavalar gətiriblər. Bir də Napolyon. Mənim Napolyonum nə oldu doğrudan? Yoldadır, gələdir. Bu günləri biz gözəl-gözəl neymətləri burada göstəririk. Bizim harika unlarımız var. Bu harika unlardan alın, siz də istifadə edin. Gözəl xəmirlər açılır. Baxın, baba, gör nə gözəldir. Elə bir ki, tüldür. Baba, baba, bax, nazik, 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 nazik. Bax, gözəl paxlavalarımız var. Allah bütün evlərə qismət eləsin. Üzümüzdə gözəl bayramlar gəlir, şatlıqlar gəlir. Süfrələri bol olsun. Ay, Kamran. Sən bu küftəni necə elədin? Bir dənə başa sal, qurban sənə. Düqüsü vurmuşsan? Sonra onun içərisində turşusu olmalıdır. O da var. Bax, rayon əhli nəsə, kartofu həmişə ayrı asır. Küftəni ayrı, niyə elə? O, bilmirəm, niyə elə, amma əslində o bir yerdə pişməlidir. Bir, onun dadı tamı çıxmalıdır. Zəfəranı var. Zəfəranımız var, dəmləm. Bilgə əhlinə salamlar deyirəm. Dəmləmişik, Bakı zəfəranı hazırdır. Həcilərimizə, orada mənim bir dənə dostum var, Həmid dayı. Allah ona can sağlığı versin. Ay, Həmid. Allah balalarıma toy nişan qismət eləsin. Süfrələrimiz bol olsun. Zəfəransız bir günümüz olmasın. Bilgəmizin zəfəranı. Küftə bozbaş ən təkmilləşmiş yeməkdir. Həli. O, birinə sual verdim. Bərəkətli yeməkdir, bərəkətli yeməkdir. Birinə sual verdim ki, bu küftə bozbaşın içinə, bu turşunu niyə ətin içinə qoyurlar? Qayıtım ədədir ki, adam var ki, bu turşu yemək ürəyə götürmə, onu onun içində gizlədirlər. Sən Bakıysan. Bakılır. Ay, quzu kəsim sənə ləhçə və bu da parça bozbaşıdır. Əslində, o turşunu ətin içində ona görə qoyurlar ki, həm düzdür, bir turşuluğu var məştəbə. Ay, gözəl, nə gözəl. Həm də ətni tam pişirir, pişirməyinə kömək edir. Sonra bunun özünün noxudu var. Noxud ondan ötürüdür ki, bu küftə bozbaş çox həddən artıq yağlı olduğuna görə, bu noxud həmən o həzm vaxtı yağlılığı parçalayır. İnsan rahat həzm edir, yəni imkan vermir. Bərəkətli yeməkdir də, bax, kartofu var. Əti var, parça bozbaşı var, küftəsi var. Sonra nə deyim, noxudu var. Maşallah, maşallah, maşallah. Evlərimizdə həmişə qazanlar qeynəsin. Oğlum, sən görüm nə eləmişsən, indi burada başa sal bizi. Bizdə deməli, havuç dilimimiz, fıstıqlı, antep fıstıqlı, qozlu paxlavamız. Bay, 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 qoç xarab edirdi adamı da. Su böləyimiz çox gözəldir, çox restoranlara biz bu ürünləri veririk. Çox tatlı səhər yeməyində çayla inşallah verirəm ikram baxarsız dadına. Bir də canlı efirdə havuç dilimi yığacaq. Bunlar əlimiz açıdır, yufqanın nazirliyini göstərsin nə istəyirəm. Bu elə bir ki, kaprondur. Xəmiri oxşamır, kaprona oxşayır. Onun da özəlliyi odur da. Yoğuran necə yoğurub da, əllərin var olsun. Babu, bu bizim tamamlarımızdır, bu nədir? Bu, bizim bütün ürünlər püstədir. Bu püstədir. Bu doğranmış yenə aynı qaydada. Bu da qozdur. Lap yaxşı. Bu günləri bizim... Kərə yağımız. Ay, maşallah, ay, maşallah. Kalori yeməkdir bunları yamsı. Vay, vay, vay.
adam bundan yeməsin, neynəsin. Bizim bu günləri qəşək xanımımız var, müğəndi xanımımız var. Demək, Arzu Məmmədovadır. Bir arada Qarabağlı oldu, indi də Şuşalı olub. Çağıra görə bu nə məsələdir belə, hər dağda bu değişir özündən. Xoş gəlmişsən qızım, xoş gəlmişsən. Çox sağ olun, mənəməsiz. Cəhər xanım, minnətdarım dəvətmişsiniz. Kızım, sənə soğuk döyür. Mənə soğuk deyil. Hə, köpək oğun cavanlığı, heyt döyür. Mənim yanımdan keçən kimi yel deyir mənə. 80 dərəcə istəyir, dözürəm, amma soyuqdan qorxuram. Ay Arzu, qabaq Qarabağlıydın da. Sonra oldu Şuşalı, sonra Məmmədov oldu. Sonra oldu Məmmədov. Xeyr ola. Nə bilim, gövbəm. Nə sirri xudadır bu, belə bir başa sal məni görüm, nə var burada? Əslində bir sirri yoxdur. İstədim ki, öz familiyamdan
soyadımla. Çok güzel. Ona göre yani böyle oldu. Çok güzel. Təbrik edirəm sizinle bu güzel verilişinizi. Mən ilk dəfə də sizin evinizdəyəm. Hoş gəlmişsən. Hoş gördük. Təşəkkür edirəm bu güzel dəvətiniz üçün. Space komandasının her birine dərin minnətdarlığımı bildirirəm. Çok güzel burada komanda var. Çok möhtəşəmdir. Çok yüzü gülər, mehriban. Təşəkkür edirəm her birine. Gəlmişəm, oturmuşam, söhbət edirəm. Yeganə kanaldır ki, burada olanda özümü çok rahat hissedirəm. Təşəkkür edirəm. Bizim harika onlarımız da var. Onlardan siz de alın istifadə edeyim. Gözəl undur. Gözəl necə şirniyyatlara, sonra yemeklerimiz var gözəl gözəl. Əsasən qoymağa, qoymaq üçün gözəldir. Ondan alın istifadə edeyim. Gözel şirniyatlarımız var, hazır yanlarımız var, sahib oğlumdur. Sonra Kamran gözbaş pişirir mənim için, ilik babası bailəmin. Bərəkətin nimətdə olsun. Amin inşallah. İndi bizim bir dənə mövzumuz var da. Bu evdə neçə qazan asılmalıdır ki, evdə bərəkət ruzi olsun. Mən bunu xalqıma da deyirəm. Çox gözəl sualdır, həqiqətən. Çünki evdə bizdə... Uşaqlar da var, qardaşımın uşaqları var. Hər bir yemək xoşdur Gövhər xanım. Məsələn, bir ət yiyəndə biri kartof yiyir, bir kartof yeməyəndə bir makaron yiyir. Mama ona görə məcbur qalır bir 2-3 cür yemək yiyir. Yəni, bilmirəm indi hamı deyir. Bizim vaxtımızda, mən qədimdən qalmamışam ki, sovet dövründən olmuşam da, bir qazanımız olardı, bir bərəkətimiz, ruzumuz olardı. Ondan məsəl üçün, ay uşaqlar filan şey istirən filan, yox, bir dənə qazanımız olardı. Özü də bərəkət ruzu da onda idi. Maşallah qazanımız da elədi ki, yetim qarında uyduran. Hamısın nəsə, qonşuya da qalır. Bir də görürsən ki, artıq da elədi ki, birdən bir laftan adamın evinə qonaq gələr. Görürsən ki, süfrən boş olmasın. İndi sizdə necədir belə? Bizdə mamam pişirməyi bizdə çox sevir. Yəni, nə gəlinlərə, nə də mənə yemək vermir. Mənə ev təmizləməkdir məginə. Mənə də yenə ki, xoray pişirərə. Qazan qoyub qazan. Qızım, mənə deyir ki, qazanlarla oynayırsan. Deyəm, həvəsliyəm buna ona görə. Bizdə də yeməkləri mamam pişirir. Çox da ləzzətli pişirir. Ana yeməyinin dadı başqa olur da, Gövhər xanım. Əlbəttə ki, böyüyün əlinin ruzusu olur, qurban sənə. Bərəkəti olur, qəşəng. Orada ruzu bərəkət olur, doyumlu olur, qəşəng olur. Allah bütün evlərə ruzu bərəkət qismət eləsin. Qazanları dolu olsun, ruzuları bol olsun. Amin. İndi biraz siz də danışın da, mənim balalarım. Sizdə necədir vəziyyət? Bizdə adam sayına görə elə bir israfçılıq olmamaq şərti ilə qazanlarımızı asırıq. İndi bir dəqiqə reklama çıxaq, sonra ardında davam edək. Reklamla. Reklamla. Davam edir. Sahil, bir dənə onu başa sal, görüm necə eləmişsən adam. Bu çox gözəldir ya. Adı nədir onu? Su böyrəyi. Su böyrəyi? Bəli. Ay, maşallah. Mən birinci dəfədim onu yiyirəm. Çox gözəldir. Onlardan yemişəm, amma bundan yox. Çox gözəl alınıb. Onu nəyinə yiyirsən? Bunu səhər-səhər şirin çayla. Bu şirin çayla gedir? Şirin çayla, bəli. Onlar da yaxşıdır da, onların da içində qoz var qəşək. İndi bu xəmirdən nə hazırlayacaqsən? Xəmirdən havuç dilimi hazırlayacağım, paxlava hazırlayacağım. Yenə paxlava? Bir dənə canlı evdə edir, bir paxlava hazırlayacağım. Hazırı da burada var, sizi göstərsinlər havuç dilimi. Nə gözəl, nə gözəl. Burada mən süpürgə görmüşəm, ey səndə. Bu süpürgə niyə lan? Nə üçün? Bundan paxlavanı döşəyəndə, Cüzar xanım. Göstərim. Aralarına yağ da qoyuruq. Sahil, indi siz xoşlayırsınız da qazan açmağıdır. Sizin evinizdə bir qazan açılır, yoxsa elə cürbəcür yeməklər olur? Evdə yemək olur. Yemək yaxşıdır. Səhər səhər, mən məsəl üçün, səhər səhər nəyinə başlayırsan səhər, nəyinə açırsan? Səhərlər mən yeməyi işdə açıram. İşdə kafaltı yapırıq, iş yoldaşlarımızdan kafaltı yapırıq. Çünki səhərlər tezdən dururuq, müştərilərin ürünlərini vermək üçün. Saat içədə? Saat ortalama 7 tamamda üçün işdə oluruq. Ay maşallah. 7-də işdə oluruq. İşlərimiz də yoğundur bu aralar. O belə tül parçalar olar ya, onu oxşayırıq əmri. İşdə... Harika unundan. Harika unlarından istifadə edirik. Harika unundan. Çox gözəl unlardır. Çox gözəl unundur. Biz işlədirik.
Yani çok ürünlerimize harika unun işlerdi. İşte hamurun işte güzelliği, nazilliği. Çok güzel. Bu kayda döşürük. Biraz söhbet hele de kızım. Görüm senin yeniliklerin ne var? Gönül Hanım, yeniliklerimiz çoktu. Yağım elimi salamlayıram, değerli üstadımız, prodüserimiz. Çok güzel. Yeni çok güzel musiqilərimiz var, proyektlərimiz var. İnşallah yeni bir klip üzerinde çalışırız. İnşallah. Yeni bir mahnının, Fərid Kərimlinin de bu arada mahnı. Yeni güzel bir klipimiz de gelir. İnşallah onu da elə sizlerin efində təqdim edərik. Çok vaxtı kimlerin musiqisini sən ifa edirsən? Çok vaxt Cabbar Musayevin musiqilərindən ifa edəmişəm. Mənim için de yazıb. Buradan da salamlayıram değerli ustadı. Bir de onu demək istəyirəm ki, axırıncı dəfə su böreğini ben birinci defa yedim, çok güzel İzmir'de aldım. İzmir'de yemiştim ama Azerbaycan'da yememişim hele. Ama çok bu güzel görünüyor. Bu haramın yemeğiydi, bak o. Adana böreği var bir de, izol böreğler var, su böreği var. Bir tane telefonumuzda, telefon zengi var, Nigar Hanım'da. Nigar Hanım, sabah seyir. Salam Gözler Hanım. Sabah seyir kızım. Ben sizi çok seviyorum. Siz ekrana, efire o kadar güzel yaraşırsınız. Can, Allah sevsin sizi. Çok ben seviyorum sizi. Allah size can sağlığı versin. Teşekkür ederim. Ekrandan hiç vakit eksik olmayasınız. Amin, cümlemize, cümlemize. Sağ olun. Bir de mevzuya karşı, mevzu neyse sizde kazan atmakta gündelik. Ben her kurekleri seviyorum. İstəyirəm ki, razı-nabraz olsun hər dəfə, təzə bir şey nəsə icad eləmək, nəsə pişirmək, uşaqları sevdirmək. Sizin bizim vermişimizə necə münasibətiniz var? Çox, çox. Yaxşı ki, sizə qazan. Sizin evdə neçə qazan asılır, anam? Bizim evdə iki qazan olur da, baxır uşaqlar nə yiyirlər. O məyəcən. Mən sevirəm gözəl pişirməyi, xoş deyirəm. Qaçsın olsun, yaxşı dadlı olsun. Elə belə yox, dadlı olsun hər dəfə. Çok güzel. Büyük evde çok güzel, güzel değil. Hiçbir evi büyüksüz eləməsin. Siz kaynanayla yaşamışsınız hiç? Kaynanayla yaşamışam. Allah rahmet eylesin. Çoktan rahmete gelin. Allah o beni hayatta her şey verir. Maşallah, pişirmek, maşallah. Yaxşı yere düşmeyi budur da. Yaxşı yere düşmeyi budur da. Allah size de can sağlığı versin. Ben hemşire deyirəm ki, gelinler gerek kaynanayla dilleri bir olsun ki. Bir olsun evde ki orada hemşe hoşbaxtlık olur, birbiri sözü sözüne bıraksın, birbirine kulak assınlar, böyükler böyük kimi hareket etsinler evde, daha her şeye koşmasınlar. İndi her bir insanın, her bir insanın hayatta sahip olur. Hamsını öğrendim kaynanamdan. Ben ona ömürlük minnettarım. Allah ona gelin gelin rahmet eylesin. Gelin gelin. Güzel gelin size. Gönle güzel danışırsınız kaynanamcığım. Sağ olun. Ben bir musiki çiftimi diyorum. Mənim çox hoşuma gəldi. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mən sizi çox sevirəm. Çox sağ ol qızım, sağ çox sağ ol. Sağ ol, uzun ömür sizi. Təşəkkür edirəm. O gün olsun balaların toyunda inşallah iştirak eləyək. Evlərimizə toy qismət olsun, nişan qismət olsun, dəvət toyu, nəticə toyu görəsiniz. İnşallah. Qızım bir dənə oxu da. Gözəl bir musiqimiz gəlsin. İstərdim sözləri və musiqisi Məhərrəm Axtaraldan olan Yarım Ola mahnısını ifa edim. Adı nədir? Yarım Ola. Vay, vay. Səhər, səhər. Sərlap bizi izləyənlərə. Yarım Ola.
gözəl məlahətli səsim var. Əsl oynamalı mahnıdır ya, toylar mahnısıdır. Toyları sevirəm. Toya gedirsən gözəl? Bəli, bəli, gedirəm toylara. Təşəkkür edirəm. Gövhər xanım, sizin yanınızda ifa eləmək. Çox gözəl, çox ləzzət elədi. Doğrudan məlahətli səsim var. Çox sağ olun, təşəkkür edirəm. Şuşalıyam da. Hə. Sən orada böyümüşsən, yoxsa burada? Mən Şuşa görməmişəm, Gövhər xanım. Şuşa görməmişsən? Yox. Bakıda yaşam. Əslin Şuşalarda? Əslim Şuşalıdır, atam Şuşalıdır. Qalalıyıq. Hə, amma özüm Bakıda böyümüşəm, Bakıda anadan olmuşam. Çox gözəl, çox gözəl. Allah xoşbaxt eləsin səni. Allah qoysa şartlıqlar oldu inşallah. Sən gedəndə telefonu nömrə verərsən mənə toylara. İnşallah, şartlıqlara. Sevinəm. Ay usta, nə inirsən orada atam? Gəlin bir küftəyə baxım da. Bəh. Usta maşallah. Bir onu yaxından çəksin operatorumuz. Bilmirəm, iyi gəlir. Gözəl, iyi gəlir. Hə. Allah önələrimizi rəhmət eləsin. Mənim anama sökük ev verginə, onu bir dənə düzəldərdi, imarət edərdi. Atam gözəl xoraya pişirərdi. Özdə elə pişirərdi ki, yetdi qapı bizdə də Bakırlərdimiş ki. Yetdi qapı hiss edərdi ki, flankəsin evində bozbaş pişirir, ya aş pişirir, ya başqa yeməklər. Gözəl iyi var mənə. Sən zəfəranlı tökmüşsən, haqqınızı tökmüşsən. Sən zəfəranlı qoydurmuşsun. Gördüm mən, o ətdə, kartof durdu. Rəngini götürsün damında. Bu küftəbozbaşı Güzdeydə, bir də ki, Qobu kəndində gözəl pişirirlər. Orada iri. Özdə ki, ocaqda pişirirlər. Ocağın iyi gəlir onlara, ləzzət edir. Toy küftələrinin ləzzəti başqadır. Ləzzəti. Onun yerini heç nə vermir. İndi görək sənə əl qabiyyətdir də. İnşallah. Deyirdi, qazan neçən alır? Yadıma, indi siz söhbət eləyin, yadıma bir şey düşdü. Mənim nənəm həmişə evdə kələm dolması pişirəndə, iki dənə qazan asır dəmişəm. Kələm dolmasının iki cünürü var da, bax, indi dedim mən yadıma. Şiri şirini deyil. İnan vallaha. Ona şabalıq da vururlar. Nənəmdən başqa onu heç kim yemirdi. Arvad məcbur olurdu, bir dənə də ayrı qazan, özü üçün pişirirdi şirin dolma. Hamısı qalanı biz yirdi, şirin dolma da bu özü üçün edir. Onun üçün də qayısı da vururlar, şabalıq da vururlar, doşabla. Mən də Karinli Bakılı qızıyam da, Meştağalı qızıyam. Nənəm qabaq bizdə şeydən balqabaq deyə də qəliyə eləyərdi, qəliyə. Onun aşını eləyir, dəmiyə kimi eləyirdi, qəliyəni də qoyurdu. Bir də parça-parça o şeyi balqabağı eləyərdi, qoyardı, öz pörtürdü, sonra onu şirini vururdu. Üstünə biraz pesok. Pesok vururdu, hə, onu. Qabaqçı insanlar bilir, nə yemək lazım deyir. Ona görə çox yaşayırlar, indikilər görürsən ki, 60-70 yaş görürsən ki. O evlərdə adı qarğıdalın saplaqlarını da yığardılar, qoyardılar bir kənara. Məsəl üçün, qışda, soğuqda, molunda, dəmliyərdə, içərdilər. Bir də yadıma gəlir, bizdə nənəm həmişə cirəduz eləyərdi. Cirəduz. Qorurdu cirəduzu çörəyi üstünə. Süfrədə həmişə cirəduz mütləq idi, olurdu. Çox xeyirli şeylərdir. Adı balqabağı kəsirdi, balqabağı, o tumunu ayrıca yiyordular. İçinə də şey vurar, balqabağın içinə də şey, nar vurardılar. Nar mütləqdir, o balqabağ kutabında. Bizdə ət kutabı yiyilir sumaqla, göy kutabı yiyilir qatıqla. Doğrudan da Azərbaycanın gözəl yeməkləri var. Bana məsəl ki, xaricə gedirsən, yiyirsən, elə bir saman yiyirsən. Amma bizim o torpağımız o qədər zəngindir ki, Allahım da olsun, nə yiyirsən ləzzət edir. Bir də görsən, buradan aparırlar ora, bir ət aparırlar, hər şey aparırlar ki, bizim yeməklərdən yiyirsinlər. İndi bir dəqiqəli biz reklama çıxaq, inşallah söhbətimiz lazımına gəlir. Davam edir. Təşəkkürümü bildirirəm. Bir də ki, Naxçıvanın Nehrəm qəsəbəsinə salamlar söyləyirəm. Elçar çoxdur, bütün qaydəmizi salamlayırıq. Bax. Müdiriyyətini də salamlayırıq. Bakı külətəyi, nə deyil, şiriniyyatı. Bakı külətə şiriniyyatı. Külətə şiriniyyatı. Bəli, bütün ürünlərimizlə. Bir də bizim harika un məhsulumuz var, məmumatlarımız var. Ondan alın, istifadə eləyin, çox gözəl undur, hər bir şeylə yarayandır, düğünü yox, zibili yox içində, hər bir şey tərtəmizdir. Bundan alın, istifadə eləyin, mənim canlarım. İndi bundan biraz da ver. Qızım, sən bundan tamamdan datdın. Çox gözəldir, bax, bu gözəldir, Allahım da olsun. Doğrudan lələ tərifə layiqdir. İndi dadaram. Ay, hə. Alo? Alo? Bəli, bəli. Salam. Sabahınız xeyir. Sabahınız xeyir. Özünə söyləyəm, Gövhər xanım, sizi biz çox istəyirik. Allah çox sağlıq etsin. Qarman çalmağındakı səhər bizim üçün o qədər belə ürəyimizə yatır. Heç olmayan, başına dolanım. Allah sizə çalsın.
Bu verilişin uzun ömürlü olsun. Çok sağ ol. Teşekkür ederim Mələkə xanım. Sizi görüm, ömrünüz uzun olsun, çok uzun olsun. Amin. Sesiniz televizyondan gelsin. Size amin, amin. Biz de o karmonun sesiyle biz de ruhlanak. Ondan sonra yüreğimiz açılsın, boşuna dolar. Çok sağ ol. Sizin Allah koysa subayların toyunda. Nəvələrimiz varsa, nəvələrimizin toyunda, subay uşaqlarımız var, onun toyunda görüşək. Allah sizə can sağlığı, uzun ömür versin. Bir də Göhər xanım, bir söz deyə bilərəm. Qarmon çalırsınız çox yaxşı. Mənim böyük qardaşım var, o da qarmon çalardır. Çox gözəl, çox yaxşı. İnşallah, eyvazı. İnşallah. Ən qəşəq qarmon çalır ki. Amma hər ki qarmon nasıb, deyirəm, abala, niyə atırsan qarmon çal da, deyir, nə bilim. Bilmirəm deyir, çalanda deyir, o qədər deyir, belə yaxşı çalan, ağlayıram ona görə də deyir. Can, can, ürəyimiz yumuşaqdır da. Mələkə xanım, sizin evdə neçə qazan asılır? Başına dolanım, mənim evdə bircə dənə qazanım asılır. Bu başqa məsələ. Mənim evdə heç kimim yoxdur, yoldaşımı o dünya yola salmışam, qaynənəm də o dünyalıqda olub. Təkcə iki dənə birinci qurbəlindən evdəyəm. Ona görə bir qadına... Mələkə xanım, ay Mələkə xanım. Sizin qaynanağınız var. Kimi? Qaynana. Qaynanam o dünya yola salmışam. Həri, nə tez? Nə tez, ay bacı, sənə qurban olum. Sənə qurban olum. Ayağın çox yüngül olub. Düz deyirsən, Allah söz alıb verir. Mərəbə, kişi də yola salmışsan, yoxsa özün tək içəksən? Kişi də gedib, alo, getdi, Mələkə xanım getdi falan, bunları yola sala-sala gedir də, vay, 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 Allah can sağlıq versin sənə, alə Mələkə, Allah sənə qüvvət versin, güc versin sənə ki, özü idarə edə bilərsən, heç kimə möhtac olmayasan, anam, çox sağ ol zəngibə görə, vay, kişi də yola salıb qeyranan da, nə ələyağı yüngül adam bu şey bunda, Allah qalanlara da can sağlığı versin, ruzu bərəkət versin. Qızım, bir dənə oxuyursan, anam. Gözəl bir mahnımız gəlir. Mən bu günləri özüm istəmirəm ki, ifa edeyim, bir dənə ifa edeyim. Mən istəyirəm gələn qonaqlarım hamısı özləri oxusunlar. Təşəkkür edirəm, istəyirəm ki, gənclərə dəstək olun. Verilişmiş şən keçsin. Çox təşəkkür edirəm. Gözəl bir mahnı oxuyacam, Bəxtəvər gəlin. İslam Rızaev repertuarına. Onu Allah rəhmət eləsin, İslam Rızaev oxuyun. İslam Rızaev Gəlsin gözəl musiqimiz, biz izləyənlər də şad olsun. Mən buradan bir dənə Elçarçı restoranına təşəkkür edirəm. Ustalar, əliviz qoluz var olsun, pişirdiyiniz yeməklər bərəkətli ruzul olsun, həmişə əliviz çörəkdə olsun. İnşallah, inşallah, sabah inşallah bir də görüşəcəyik. Bizdən sonra İlhamın, Mirzayevin yaxşıya doğru verilişi gedir. Televiziyadan ayrılmayın, ona baxın. Öpürəm sizi, sağ olun, sağlıqla qalın. Altyazı M.K.
çay.